Qardaş, bu günləri dekabr ayının 6-sı. Bax, bu heyvanlarımız deyil, satışda olan heyvanlarımız. Bax. 180 baş heyvandır qardaş, 180 baş. Hamısı qaradolaq cinsi, birinci, ikinci qarnı. İçində təkəm seyrək 3 də var. Hamısı damazlığa gedəsi, damazlığa yararlı, bax, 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 beləncə dolu yelin heyvanlardır. Bax, görürsən qardaş. İnşallah kimlər istəsə, kimin fikri ciddidir, əlaqə yaratsın, əlaqə saxlasın qardaş. Gəlsin, qiymətdə düzəliş yer eləyək. Heyvanı belə kom bir yerdən də sataram, beləncə hissə də sataram da, yəni ki, kimin gücü nəyə çatdı bir sözlə. İnşallah qardaşlar buyurub əlaqə saxlasın. Gəlsin qiymətdə düzəliş yer eləyək. Bax bunlara bax. Şş, bax bunlar hamısı dolu yerində, hamısı, hamısı. Bax, bax, bax bunlara bax. 180 heyvanın 130 dənəsi, 130 dənəsi. Rovnu bir həftə çəkməyəcək, doğacaq, döldən düşəcək. Deyə bax bunlar hamısı toğludur şişək. Bax bunlar hamısı toğlu şişək. Deyə bax bunlar. Yəni heyvan da sırf damazlıq üçün də, xahiş edirəm, damazlıq üçün əlaqə yaranır. Kimlər qapısı üçün yaxşı damazlıq heyvan axtarır, o qardaşlar əlaqə saxlasın bizlə. Baba, bax bunlar hamısı yelin üstü heyvandır, hamısı. Baba, bax bilən toğullardır, şişəklərdir. Bax görsən də.